Tərkitərdə mina təhlükəsizliyi mövzusunda marifləndirici təlim keçirilib. Şıxarq qəsəbəsində təşkil edilən təlimdə mina və partlamamış hərbi sursatlarla davranış qaydaları, təhlükədən qorunmağın yolları ilə bağlı məlumat verilib. Məqsəd işğaldan azad edilən ərazilərə qayıdacaq sakinlərin təhlükəsizliyini təmin etməkdir. Marifləndirici tədbir iştirakçılarına məlumat broşurları paylanılıb, praktiki məşğələlər də təşkil edilib. Qeyd edilib ki, təlim qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin təşkilatçılığı Qızıl Aypara Cəmiyyətinin və Beynəlxalq Qızıl Xaç Komitəsinin dəstəyi ilə baş tutub.